Salam, hər vaxtınız xeyir olsun əziz Dalğa FM dinləyiciləri. 92.5 FM-də Biznes İnciləri verilişi ilə yenidən gəldik görüşünüzə. Bugün studiyamızda yalnız psixologiyadan deyil, insanın daxili gücündən, düşüncə tərzindən, həyat yolunun incə qatlarından danışacağıq. Qonağımız öz sahəsində ixtisaslaşmış, uzun illərdir insan psixikasının dərinliklərini araşdıran, həm fərdi, həm ailəvi problemlərin həllinə elmi yanaşma gətirən bir mütəxəssisdir. Onu dinlədikcə anlayırsan ki, psixologiya təkcə bir peşə deyil, həm də insanın özünə gedən bir yoldur. Bugünkü qonağımız psixologiya bilikləri ilə insanların həyatına işıq tutan uzman klinik tibbi psixoloq Narınc Psixologiya Mərkəzinin təsisçisi Narınc xanım Rüstəmovadır. Xoş gəlmisiniz Narınc xanım. Can, çox sağ olun. Bu qədər gözəl sözlərdən sonra həqiqətən çox xoş oldu sizi görmək. İnşallah bu dəqiqələri çox verimli keçirərik, faydalı keçirərik, bol-bol məsləhətli, məlumatlı keçirərik. Çox sağ olun dəvətinizə görə. Sizi görmək çox xoş oldu. Təşəkkür edirik. Siz də dəvətimizi qəbul edib gəldiniz. Narınc xanım deyəndə hamı artıq Narınc Rüstəmovanın hansı işlə məşğul olduğunu çox gözəl bilir. Ölkədə səs salmısınız öz işinizlə, öz ixtisasa olan sevginizlə. Amma bizim bir adətimiz var, ənənəmiz var ki, gələn xanım qonaqlarımız özlərini necə təqdim etmək istəyirlərsə, buyurun sizi dinləyirik. Mən çox uzun uzadı deyil də, zəhmətkeş Azərbaycan qadını. Yəni məncə bu ən gözəl qadının tituludur. Və doğrudan da bizim Azərbaycan qadınları həm evdə, həm çöldə hər tərəfliyik, zəhmətkeşik. Məncə bu ən böyük mənim üçün qazanılan bütün elmi dərəcələrdən, işlərdən üstündür. Bu bir cümlə məni ifadə edir. Narınc xanım, psixologiya olan sevginiz, psixologiya gəlişiniz hardan başladı, hardan qaynaqlandı və niyə məhz psixoloq olmaq istədiniz? O dədə-baba sözü var, deyir, uşaqlıqdan bəlli olur hər şey. Kiçik yaşlarımdan əslində bizim dövrlərdə psixologiyanı çox az bir qism kütlə tanıyardı, elm cəmiyyəti tanıyardı. Yəni normalda bizə çox yad idi psixoloq nədir, gedib psixoloqla məsləhətləşmək nədir, kömək almaq nədir. Və o dövrlərdə biz bunu daha çox dostluq kimi, söhbətləşmə kimi qəbul edirdik və çox kiçik yaşlarımdan xatırlayıram. Yəni biraz yeniyetməlik dövrlərində 10-lu 12-li yaşlarımda anam deyirdi, ay bala, telefonda hamı yığır, səni soruşur, səni maraqlanır. Nə edirsən? Onu belə eləmək lazımdır, bunu belə eləmək lazımdır. Həmişə qohumlarım arasında da belə idim. Yəni bir anac ruhum var idi. Hər zaman kimsə çətinlik olanda mənə yığırdı, danışırdı. Müəyyən münasibətlərini nə bilim sinifdə məsələn və hansısa bir uşağın ya ailəvi ya da məsələn sinif arasında bir problem olarsa, hətta həm sinif nümayəndəsi idim, həm də bərabərində onları həll eləməyə çalışırdım. Ana atası ayrılma ya da evdə dalaşırsa, o gəlib ağlayacaqsa mən onu təsəlli verirdim. Bu xüsusiyyətlərim həmişə oldu. Məsələn, gələn, gedən hər kəs, qohum əqrəba harasa toya bayrama getdi, uşaqları gətirib mənim yanıma qoyurdu. Özüm uşağı idim. İndi ağlıma gələndə mən 9 yaşında kek bişirdim. Nə bilim kotlet, kartof bişirirdim. Yəni düşünün, belə bir anac ruhum var idi. Həmişə uşaqlarını mənə əmanət eləyirdilər. Məsələn, mən 10 yaşında bir uşağa 5 yaşında uşaq əmanət eləmərəm. Amma indi ağlıma gəlir ki, Allahım necə cəsarətli olmuşam ki, mən o yaşlarda sərbəst bir uşağa məsuliyyətini öz üzərimdə götürmüşəm. Bax, o kiçik yaşlarımda qığılcımlar oradan yaranırdı. İndi düşünəndə, baxanda görürəm ki, mənim həmişə ruhum insanlara kömək etmək, onların bir o üzündəki gülümsəmə, o hansısa bir problemi həll edəndə yaşadığım bir həzz, kömək etmək istəyi. Bax, o məni gətirib psixologiyaya çıxartdı və həmişə belə deyək, əslində ilk başlayanda cərrah kimi düşündüm. Həkim olmaq istəyirdim. Çünki o vaxtda populyar qadınlar üçün iki peşə var idi. Ya müəllim idi, ya həkim idi. Dedim, həkim olaram. Çünki psixologiyanı çox da belə deyək də anlaya bilmirdik, yox idi. Sonra artıq bu 11-ci sinif gələndə, 10-cu siniflər, artıq repetitor yanına gəlmək başlayanda artıq insan hər kəs başlayır siyahılara baxır, hansı universitetdə hansı təhsil, hansı fakültələr var, nə var. Diqqətimi çəkməyə başladı psixologiya, bu nədir, nədir ki bu? Belə bu şəkildə başladım onu araşdırmağa o hazırlıq dönəmlərində
və düşündüm ki, hə, bu mənim sahəmdir. Ondan bir daha nə edirsən? Özü də belə o dövrdə elə deyirlər axı psixlərlə işləyəcəksən, dəlilərlə işləyəcəksən, onlarla. Deyirəm Bəli. yox, o psixiatrdır, onlar baxa biləcək psixiatrik pozuntular. Bu yox, bu dərdləri danışır, dərd anasıdır. Bunları xanım danışırdınız ki, o tələbələrlə ki bir yerdə başladıq təhsil almağa, onların çoxu tərəddüddə idilər və hazırda onlar da sizinlə eyni ixtisası bölüşürlər yoxsa yox? Əksəriyyəti oğlanlar biraz biznes sahəsinə getdilər, başqa bir sahəyə. Zaten oğlanlarımız az idi. İndi burada dinləyənlər varsa hər birinə salam söyləyirəm. Hər biri çox dəyərli, çalışqan idi. Hətta indiyə qədər bir yerdə yol getdiyimiz 4-5 mütəxəssis var ki, mənim mərkəzimdə çalışır. Biz bir yerdə çiyin-çiyinə çalışırıq. Nə Və gözəl. illərdir və bir-birimizə həmişə də sən deyə müraciət eləyirik. O sevgini aramızda, o dostluğu aramızda itirməmişik. İşdə o belə rəhbər və işçi pozisiyasında olsaq da Bəli. heç vaxt bir-birimizi qırmarıq. Çünki uşaqlığın bir xatirəsi var. Bəli. Mən onun gözündə həmişə narıncam, o mənim gözümdə o öz adı inandı və bizi cavan tutur. Biz orada Nə olanda gözəl. elə bilirik 18-də, 19-da yaşlarımızda Keçmişə qayıdıb və xoş xatirələri Bəli, uğur xatırlayırsınız. qazanan, özünə hansısa bir mərkəz açan, hansısa bir müəssisədə, dövlət müəssisəsində, özəl müəssisədə işləyən mütəxəssislərimiz var. Beləsi də var, evdə qəşəng işləyirlər, Aha. evdə əziyyət çəkirlər, Bəli. evdar xanımdırlar, amma öz övladlarını yaxşı yetişdirirlər. Nə gözəl. Psixologiya biliklərini onlara tətbiq eləyirlər. Çox ilə əlaqəm var və çox xoşdur onları bu sahədə görmək. Çünki belə qəribə gəlir o dövr oturub danışmağımız, piraşki yeməyimiz kökə və psixologiyadan danışırdıq, biz bunları eləyəcəyik və o vaxt insanlar hələ psixologiyanı nabələd idilər. Hətta Bu bayaq yola bir söz işlətdiniz ki, anam mənim bu sahəyə gəlməyimə qarşı idi. Deyirdi ki, get psixlərlə işlə. Baxın, elə buradan bir sual doğur. Psixoloqla psixiatrın fərqi nədir? Psixoloq belə deyək, hər bir kəsdən işləyə bilər. Hər bir insanın, yəni gündəlik rutin həyatımızda əsəb problemi ola bilər, gərginliyimiz ola bilər və ya hansısa qəzəbimizi idarə edə bilmirik, işdə nəsə bir çətinlik yaşayırıq. Yəni bütün həm klinik psixoloqlar yox, onlar psixi xəstələrlə də işləyə bilər. Məsələn, klinik psixoloq statusu birbaşa, hətta şizofreniya ilə belə psixoterapiyaya keçə bilirik biz. Amma ümumi götürsə, ümumi psixologiyanı qutaranlar uşaq da məktəbdə dalaşır, onun problemini həll etməyə kömək eləyir. Aqressivdir, diqqəti yayınıqdır, yaddaşı zəifdir. Gündəlik rutin yaşadığımız həyatda, gündəlik yaşadığımız çətinlikləri aradan qaldırmağa bizə kömək edir. Amma psixiatrlar isə artıq psixi sağlamlığında problemlər yaşayan, tarazlığını itirməkdə olan, Bəli. daha ağır vakalarla işləyir ki, orada artıq bir nevroloji, orada artıq belə deyək, hormonal və beyindəki baş verən proseslərdən ortaya çıxan pozuntulardır ki, artıq burada bizə psixiatr dəstəyi lazım olur. Yəni psixoloqla psixiatrlar dostdular və bir yerdə işləməlidirlər. Çünki bəzi pasientləri ortaq işləyirik. Onlar dərman müalicəsini eləyirlər, nəzarət eləyirlər. Biz də onun həmin niyə o vəziyyətə gəlib çıxan səbəblərini araşdırıb onları aradan qaldırırıq. Əvvəllər psixiatrlar psixoloqlar sevmirdi. Elə bilirdilər ki, psixoloq gəldi, psixiatrın necə deyirlər, türklər demiş papucu dama atıldı, amma elə deyil. Yəni əksinə indi artıq biz psixiatrlarla çox yaxın münasibətlərimiz var, çox yaxın, hətta özümüzü yönləndiririk, tövsiyə eləyirik. Onlar bizi sevməyə başlayıb. Əvvəl onlar deyir ki, bu şey dərmanla düzəlir də, bu depressiyadadır, verirəm antidepressantın, kefi yaxşı olur da, yaxşıdır, çıxır vəziyyətdən. Bu nədir, gedib söhbət eləyəcək. Amma bir yerdə işlədikcə psixiatr görür ki, mən 2 depressiyada olan eyni pasiyentə dərman yazıram. Biri gedir psixoloji dəstək alır. Bu depressiyanın niyə bunu yaşayıb? Bu adam niyə gəlib çıxıb depressiyaya? Onu mən düzəldirəm. Bu zaman görür ki, bu psixoloqa getməyən həmin pasiyentim 2 aydan sonra gələndə o zəif düzəlir. Amma bu birisi daha yaxşı düzəlir. Çünki bugün günümüzdə düşüncə gücü ilə bağlı kifayət qədər materiallar var, kitablar var, audio kitablar var, verilişlər var. Bəli. Yəni insanın düşüncə gücü çox güclüdür. Yəni biz istəyəriksə öz bədənimizə, ruhumuza təsir edə bilirik və psixoloqlar bu düşüncə ilə işləyən mütəxəssislərdir. Belə daha sadə anlatmağa çalışdım. Baxın, ötən illərə nəzərən, indi çox şey dəyişib. Sizin elə öz sözünüzə qüvvət olaraq əvvəllər
mənim çox ətrafımda olan insanlar utana-utana deyirlər ki, mən psixoloqa getmişəm, belə bir məsləhət almışam. Çox utanırlar. Deyirdim ki, hə, deyir, amma heç kimə demə, çox xahiş edirəm. Amma indi hər bir deməyək, bir 10 ailədən bir ikisinin, üçünün ailə psixoloqu var. Uşağını aparır, özü çox adama deməsə də gedir, dəstək alır. Çünki biz anamıza, qardaşımıza, bacımıza, ətrafımıza deyə bilmədiyimiz, onları yükləyə bilmədiyimiz mövzuları biz psixoloqların yanına gedirik. Nə dəyişdi Narınc xanım? Bu ötən illərə nəzərən indi bizim psixoloqa çox müraciət eləməyimizdə səbəb nədir? Səbəb sizsiz. Hı -hı. Dördüncü hakimiyyət. Bax bu televiziyalar, bu radiolar, bu insanlara təbliğat təşviqat işində çox kömək elədilər bizə. Mən xatırlayıram, mən ilkin verilişə gedəndə verilişlərdə psixoloq dəvət olunanda insanlar çox təəccüblənirdilər. Bu kimdir, bu nədir? Psixoloq, psix, nədir bu? Belə bu şəkildə belə yanaşırdılar. Ya mən danışıramsa 16 il, 17 il əvvəldə, 18 il əvvəldə və insanlara biz çatdırmağa başladıq ki, biz qorxulu deyilik. Biz sizin zaten gündəlik həyatınızı asanlaşdırmağa, sizə daha da kömək etmək üçün burada var. İnsanlar psixoloqa, yəni həqiqətən də televiziya və efirlərin böyük kütləyə çatmasında çox böyük rol oynadı. Məsələn, Amerikada 4 ailənin bir hüquqşünası, bir psixoloqu var. Bizdə terapevti var, amma psixoloqu yoxdur. Pediatrı var, amma psixoloqu yoxdur. Yəni bizim üçün həmişə bu biraz öncəki illərdə daha çətin idi. Təvəzzökarlıqdan uzaq olsun Elnur müəllim də, həyat yoldaşım Elnur Rüstəmov, mən. Yəni bizim bu dövrdə çox kifayət qədər təzyiqlərə məruz qalırdıq. Xüsusən də elm cəmiyyətində olan psixoloqlar deyirdilər ki, bu nədir? Bunlar müğənnidirlər, efirə çıxırlar. Niyə çıxırlar bunlar efirə? Bax, mən efirə çıxıram ki, insanlarımıza kömək edim. Bu gün maariflənən valideyn 2 yaşında uşağında autizm əlaməti görəndə gələ bilir. Başa düşmənə yox, fərqi yoxdur. Gedir başqa psixoloqa, gedir. Nə qədər onlarla mərkəzlər, psixoloqlar, dövlət müəssisələrində psixoloji xidmət ala bilirlər. Amma nədir? Fərqindəlik. Bu gün 2 yaşında o ilanın başı nəzir, o problemi bilir, o xəstəliyi o səviyyədə müraciət edir, bilir, dəstək alır, həkimə gedir. Bax, bu həqiqətən də insanların maarifləndirilmə işi, psixoprofilaktikası çox vacibdir və mən televiziyanın böyük, o dönəmlər çıxanda dediyim kimi 2-yə bölünmələr başlayırdı. Yəni televiziyaya çıxan psixoloqda. Tənqid edənlər, dəstək olanlar, sanki bizə baxırdılar. Amma biz yolumuzdan dönmədik, dəvət edirdilər, hər zaman sevə-sevə gedirdik. Bütün verilişlərə məqsədimiz odur ki, insanlara çatdırma. Bəlkə də mənim bir cümləm, bir an oturan, ekran qarşısında oturan ananın övladı ilə münasibətinə kömək edəcək. İnan olurdu da, çöldə, qıraqda, hardasa bir yerdə oturun. Bir deyir ki, siz bu məsləhət vermişdiniz, getdim uşağıma bunu elədim. Uşaqla elə gözəlcə, uşaqla artıq dalaşmırıq, bunu etmirik. Bu nə gözəl şeydir. Mən oturub baxır 3 milyon adam. Onun çox demirəm, 15-nə kömək eləsəm nə qədər yaxşı olar. Bu, yəni bununla insanlar psixologiyanı sevməyə başladılar. Demək olar 10 gün onun altısında psixoloqla bağlı rol var. Gedirlər orada psixoloqa danışırlar. Görürsünüz nə qədər bunlar insanlar artıq görür ki, o adam da gedir danışır. Bu qorxulu deyil. Kompleks yaşamırlar. Baxın, uşaq dediniz. Sizin belə deyək də mərkəzinizə hazırda və bu 17 ildir siz fəaliyyət göstərirsiniz, səhv etmirəmsə. Bu 17 ildə varmı belə statistikanız ki, sizə müraciət eləyən pasiyentlərin yaş dövrü hansıdır? Hansı yaş dövründə? Yəni böyüklərdir, uşaqlardır, yeniyetmələr yoxsa körpələrdir? Ümumiyyətlə mən həm də psixologiya elmi tədqiqatı institutunda elmi işçi kimi çalışıram. Bizim tədqiqatlarımız kifayət qədər var və bütün pasiyentlərin dataları var və mən hətta baxa bilirəm illik olaraq ki, Qubadan neçə nəfər müraciət edib, rayonuna qədər, Lənkərandan nə qədər adam müraciət edib, 7 yaşında neçə dənə uşaq müraciət edib, ya da 6-10 arası neçə yaş uşaq müraciət edib. Xüsusi bir daxili sistemimiz var bizim və kifayət qədər valideynlər öncəki illərlə müqayisə eləsə, yəni hər il, çünki bunların rübli olaraq, bir də illik olaraq statistikasını çıxarırsınız. Nə gözəl. Və ən çox da harda yaşandıq. Məsələn, Covid dönəmindən sonra panik atak, həyəcan, təşviş, pasientlər daha çox eşitmə azlığı, autizm, inkişafda problemlər olan uşaqlar daha çox müraciət etdi. Çölə çıxmırdı, televizorun qabağında otururdu, sosiallaşa bilmirdi, bağçaya gedə bilmirdi, parka gedə bilmirdi. Bilirsiniz 2020-ci ildən sonra nə qədər uşaqlarda nitq problemləri özünü göstərdi. Bunların hər birisi datadır, hər birisi qapanmaya görə olmuşdu, yoxsa psixoloji keçici infeksional xəstəliklər, qəbul elədiyi antibiotiklər, o dönəmə hamiləliyə düşən analar,
var idi ki, hamiləlik dövrü o xəstəliyi keçirdi, nə qədər dövlət təsir elədi. Bunların izlərini biz irəliləyən yaşlarda, irəliləyən illərdə daha çox tədqiq eləyəcəyik, amma bu 5 ildə kifayət qədər bizə çox şey göstərdi. Və statistik olaraq nəyə sevinirəm? Az yaşlı uşaqların müraciətləri il-ildən artır. Yəni valideyn gəlir də əvvəl ağırlaşmış. Yəni daha tez müraciət edirlər də məsələ. Uşağın əqli geriliyi var, ana 10 yaşı var, elə bu uşağın əqli geri uşaq kimidir biraz da elə başa düşmədim. Namiq xanım, baxın, çox ciddi məsələyə toxundunuz. Uşaq kimidir. Bizdə burada çoxlu mən кейslər hazırlamışam. Dünəndən nə qədər adamlar yazır ki, buna sual verin, buna sual verin. Mən qısa suallar verəcəm. Qısa deyil əslində, çox böyük mövzularda sadəcə hamısına giriş eləmək üçün. Məsələn, adicə bir deyək autizm. Əvvəllər məsəl üçün kimiz uşağı gec dil açırdı. Deyirdilər ki, hansısa açacaq da, dil açacaq da. Kimin uşağı danışmadı, kimin uşağı yəni ki, qüsurludur. Düzələcək. Amma son dönəmlərdə bu autizmin adı artıq dəyişib, spektr olub. Niyə spektrdir? Bu, yəni doğuşdan yaranan xəstəlikdir, yoxsa zamanla qazanandır? Bundan danışın bizə. Çünki yetərincə bizi yəni narahat edən xəstəliklərdən biridir. Və sağalandımı? Ümumiyyətlə, niyə deyirlər autizm xəstəliyi deyil? Baxırsan ki, uşaq xəstədir, ağlayırsan, bu xəstədir, danışmır, özünü apara bilmir, qəribə hərəkətlər edir. Niyə buna xəstəlik demirlər? Əqli gerilik deyirlər, bir direkt olaraq deyirlər. Amma niyə bu uşağa autizmdir? Biz buna spektr deyirik. Spektr çalar deməkdir. Məsələn, bir işığın spektr çaları nə qədərdir? 7 rəngi var, göy qurşağı kimi. Bəli. Və spektr o deməkdir ki, hərəsində fərqli rənglərdə, fərqli qoyuluqda, yəni qatılıqda özünü göstərən bir pozuntudur. Kimisində açıq mavidir, kimisində tünd mavidir, kimisində tamamilə göy rəngdədir. Yəni bu spektr əlamətlər toplusudur. Kimisində 3 əlamət var autizmin, kimisində 15 əlaməti var, kimisində 45 əlaməti var. Təbii ki, əlamət artdıqca biraz ucadan danışın. Bu sözlər qızıl kimi sözlərdir. O təbii ki, əlamətlər artdıqca spektr, yəni rəng dərinləşir, göyləşir, tündləşir və bu zaman daha da yəni daha gec müraciət eləyəndə bu tündləşir, yoxsa bəzi uşaqlarda 3 yaşında gömgöydür. Amma bəzi uşaqlarda 7 yaşı var, çox açıq mavidir. Bunun tempi və sürəti təkcə yaşa bağlı deyil, sosial mühitə aiddir. Onun əvvəllər məsələn növləri var idi, autizm növləri var idi. İndi artıq növləri yoxdur, ancaq dərəcələri var. Yəni bu hansı dərəcədədir? Necə ki o xərçəng xəstəliyində var, birinci dərəcə, ikinci dərəcə, üçüncü, dördüncü dərəcə. Elə düşünün ki, bu da bu dərəcələndirmə, indeksləmə var və biz indeksləmə ilə baxırıq ki, bunda hansı rəngdədir? Açıqdır, yoxsa tündür, yoxsa ortadır və buna uyğun olaraq proqram hazırlayıb dəstək olur. Təbii ki, gömgöy bir mavini açığa çevirmək olur, amma ağappaq eləmək mümkün deyil, çətindir. Onun üçün də biz maksimum deyirik ki, artıq rəng dəyişəndə gördün ki, nəsə var, üstünə düşmək lazımdır və bu spektr pozuntulu olarsa uşaqda, yəni inanın o qədər gəlib mən baxıram görüm bu atada da var spektr. Nə danışırsınız? Elə o deyəcəkdir. Bu ancaq az yaşlılarda biruzə verir, yoxsa böyüklərdə də o qədər ətraf, bəlkə də sizin qohumlarda da var. Deyin də bizə nədən bilək onu? Yəni spektr əlamətləri çox rast gəlinəndir və bu müəyyən bir dərəcədə xarakter kimi özünü göstərir. Yəni onlarda əqli kəmlik olmur, normal hamı, hətta istedadlı olurlar, çox ağıllı olurlar. Bəziləri məsələn ən çox spektr, yüngül spektrlər ünsiyyətdə özünü göstərir. Baxarsan ki, biraz ünsiyyətdən zəifdir. Tünlükdə olmağı sevmir, toya çox getmək istəmir, çox səs-küy olanda deyir, Allah başıma düşdü, mən gedim o bir otağa. Çox dost tanışla sevmir dostluq eləməyi, bir də dostu var, iki də dostu var, çox adamla dostu. Bəlkə də o ətrafınızda bir uşaqdır, məsələn, gəlir, atasıdır, baxıram ki, çox yaxşı vəzifədədir, çox ağıllı, savadlı adamdır. Amma soruş ki, bir ailəvi dostunuz var, anam baxır ki, yox, mən çölə çıxanda deyinirdir, neynirsən, oturaq deyibdir, oturaq evdə kinomuza baxaq, yeməyimizi yeyir. Hər danışır da yeriyir, hər şey var. Amma peki o özgüvən əsk eləyir, ondan da qaynaqlana bilər? O kritikanı təbii ki, mütəxəssis baxıb deməlidir ki, bundakı özgüvənsizlikdir, yoxsa sosial fobiyadır, yoxsa uşaqlığına dayanan bir hansı travma. Elə spektrlər var ki, yəni onlar əzəldən belə oldu. Onlar lap kiçik yaşlarında insanlarla ünsiyyəti çox sevmirlər, kontaktda çox girmirlər. Bu necə, yəni uşaqlıqdan yaranır? Yəni bu kiçik yaşlarda. Kiçik yoxsa zamanla yaranır, yoxsa doğulanda artıq uşaq autizm kimi də olur? Tünd göylərdə, tünd göy spektrlarda belə izah edeyim, onlarda 7-ci ayından başlayır. Hətta
çox yaxşı müşahidə eləsən, 3-cü, 4-cü ayında da bilə bilərsən. Nə də əlamətləri çox ağırlarında, məsələn, çar-çorluğuna səhv salınır. Uşaq ağlamırdı, elə sakit uşaq idi mənim uşağım. Yerdə yatırdı. Deyirəm, bu yeyib yatmağı normal deyil. Yəni yeyib yatırsa uşaq bu da normaldır. Çığırırsa, yatmırsa bu da normal deyil. Yəni uşaq qıqıldamalıdır, uşaq oynamalıdır. Bəzən gecə ilə gündüzü qarışdırmalıdır. Bunlar çox normaldır. Çox zaman ağır spektrlarda çox reaksiyaları çox sönük olur. Amma bəzi yüngül spektrlarda yaş yarımında başlayır. 18-ci aylarında danışan uşaq danışmamağa başlayır. Gülən uşaq gülməməyə başlayır. Anasının adını çağırırdı əvvəllər, indi çağırmır. Hətta analar, atalar video göstərdir. Baxın bura, haylayırıq necə baxır. Musiqi qoymuşuq. Nədən qaynaqlanır bu? Biz niyə bilərik? Çox zaman onu valideynlər özün günahlardır. Yəqin ki, qorxdu ondan oldu. Nə bilim, evdə usta işləyirdi, drelin səsini eşitdi. Çaynik dağıldı, qolu yandı, ondan sonra oldu. Mən ər-arvad dalaşdıq yoldaşımla. Uşaq qorxdu, ondan sonra oldu. Həkimə apardım, iynə vurdu, ondan sonra oldu. Qızdırdı, ondan sonra oldu. Heç biri deyil. Spektr pozuntusunun gedişi budur. Yəni yüngül formaları 12-18-ci ayda başlayır və dediyi sözləri deməməyə, verdiyi reaksiyaları verməməyə başlayır. Və bu zaman artıq valideyn görməli ki, aha, nəsə baş verir, bu uşaq elə deyil və o zaman mütəxəssis dəstəyi almalı. Çox zaman məsələn, bəzən həkim də özü bilmədən gecikdir. Heç nə yoxdur, uşaq da düzələcək, bir müddətdə qoy bir 3 yaş olsun, gözləyək ondan sonra. Əksinə, nə qədər erkən müdaxilə. Bugün hamı, bütün dünya, Amerika bas-bas bağırır ki, erkən müdaxilə lazımdır. Əvvəllər necə idi? İnanın bizim bu başqa ölkədə yaşayan, Avropa deyil də Rus ölkələrində, Sovetlər, keçmiş Sovet ölkələrindən gələnlər gəlir 5 yaşında, hələ uşaq reabilitasiyaya başlamayıb. Deyirəm, niyə başlamayıb? Deyir, mən həkim psixiatr deyir ki, gözlü diaqnoz alsın sonra. Yəni öz-özünə də düzələ bilər. Yəni yox, amma Avropa, Amerika deyir, əsas bununla bağlı tədqiqatlar Amerikada çox aparılır. Elə çox proqramların alimləri və müəllifləri də elə Amerikanlardır. Amerikada bu tədqiq çox ellər, çünki hələ tam çarəsini tapa bilmirlər. Hamısı deyir ki, erkən müdaxiləyə başla. 1 yaş yarım gördün başla. Niyə gözləyirsən ki, bunun əlaməti 40-a çatsın, bu rəng tündləşsin, bunu açmaq çətinləşir. Varsa dəstək almaq, kompleks etmədən, inanın o qədər bu 17 ildə də artıq yekə kişilər, yekə qızdılar, kömək etdikləri, universitetdə oxuyanı var, yaxşı məktəblərdə oxuyanı var, çiçək kimi olurlar. Yəni 2 yaşında valla gələn valideyni uduzanın bu yaşıma qədər görməmişəm ki, birinin də uşağında məktəbə gedə bilməsin, birinin də uşağı normal uşaqlar kimi həyata qayıda bilməsin. Yəni bu xərçənglə vaxtında bilib 50 il yaşayan, 30 il, 40 il yaşayan adamlar var. Yəni birinci dərəcədə bilənlər, qığılcımı bilənlər. Yox, get ağırlaşdır xərçəngini, təbii ki, sənə müddət qoyulacaq. Təbii ki, hər şey zamanında müdaxilə olunanda həm yaxşı, nəticəsi də yaxşı olur. Baxın, 17 il deyirsiniz. Bu 17 ildə siz ixtisasınızı biznesə çevirdiniz. Və bunu biznesə çevirəndə təbii ki, çətinliklər olur. Bir xanım kimi siz hansı çətinliklərlə rastlaşdınız və bu 17 ildə nələr dəyişdi? Təbii ki, 17 ildə yetərincə komanda dəyişdi, insanlar dəyişdi, yaxşılar pisə çevrildi, pislər yaxşı, doğmalar düşmənə doğma. Bundan danışın bizə. Çünki çox çətindir bir xanım üçün bu boyda işlər görmək, bəli. Düşünürəm ki, mən qadın olmağım mənə çox kömək elədi. Əslində biz qadınlar çox güclüyük. Düşünün ki, dünyada ikinci ağrı, birinci ağrı diri-diri yanmaqdır, yanma ağrısıdır. İkinci ağrı dünyaya övlad gətirməkdir. Qadın təbii doğuşa güc gətirə biləcəyi bir varlıqdır. Yəni qadının fiziki gücü, zehni gücündən heç danışmıram, zaten beyin lobları kişidən daha güclüdür. Qadının fiziki gücü əslində 4 dəfə kişidən güclüdür. Kişilər heç o doğum sancısına dözə bilməzlər. Yəni Allah bizə belə bir güc verib və bir hissiyat verib. Bax biz balaca bir uşaq götürün, biraz ağladı. Məsələn, ata baxar, o birilər baxar, ana deyir ki, 6 yaşlı ona görə ağlayır. Ana onun ağlama səsinin tembrindən bilir ki, bu uşaq qarnı acdı, ağrıyır. 6 yaşda ağrıyır. Yoxsa xəstədir, qarnında sancısı var, ağrıyır. Qadınlar bir şəklə baxıb adama deyə bilər ki, bu yaxşı adamdır, pis adamdır. Ona görə anaların sözünə baxmaq lazımdır. Mən həmişə deyirəm. Yəni məsələn, ana baxıb deyər ki, ya da yoldaşına deyər bir qadın ki, bax mən bu adamdan gözüm su içmədi. Kişi o sözə qulaq asmalıdır. Arvadın sözünə qulaq asmalıdır. Çünki qadın
dünya uşaq gətirə bilir deyən, uşağa baxa bilir deyən, o Allah bizə hissiyat verir. Bioloji bir şeydir. Yəni bu bir uzaq görmək, nə bilim, nə mistika deyil. Deyil. Qadın hiss etmək gücünü verib Allah ki, sən körpəyə bax, dilsiz, ağızsız körpəyə bax. Bizdə o hissiyat olmasaydı o uşaq çoxdan ölərdi. O vaxt həkim var idimi? O vaxt bu qədər məlumatlar İnkişaf, var idi bəli, ki, xeyr, bəli. ana ancaq hissiyatla bilirdi. Uşağım xəstədir, xəstə deyil. Uşağıma qarnı ağrıyır yoxsa yox, nə bilim, ciyərində bir şey var. Yəni qadının hissiyatına güvənmək. Və mən həmişə işləyən müddətdə hiss edirdim ki, mən bir uşaq olsam, mənim həmişə empatiya qururdum. Mənim övladımda da bir çətinlik olsa, mən bunu necə aşardım? Nəyini olmağını istəyərdim? Məsələn, əvvəl ilk başlayanda tipik uşaqlarla başlayırdım. Əvvəldən daha doğrusu böyüklərlə işləmişəm, sonra uşaqları. Adi Siz tək uşaqlarla işləyirdiniz də, yoxsa yəni Elnur mərkəz, müəllimlə bir hə, yoldaşımla ikiniz mərkəz bir yerdə. açdınız, ikiniz bir yerdə Bəli, işləməyə bəli, başladınız. Yox, Elnur müəllim məndən öncə başlayıb karyerasına və biz mən mərkəzə gələndə müəllim kimi onlarda çalışırdım və bizim məhəbbətimiz elə başladı iş yerində və sonra ailə həyatı qurduq və mən yavaş-yavaş bölməyə çalışdım. Niyə görə? Yenə o da qadınlıq instinktimdə dedim ki, ən yaxşısı mən gedim uşaqları götürüm. Çünki biz eyni sahədə olsaq bir-birimizi yeyəcəyik. Bəli, konkurent olmayız. Bəli, rəqib olmadıq. Dedim, Rəqib yaxşı, olmayız. mənə böyük gələndə mən götürməyəcəm, sənə də uşaq gələndə sən götürməyəcəksən. Eyni ofisdə idi, eyni şey. Niyə məhz Gələndə- uşaqlar evladınıza görə ki, Biraz kömək övladım gecə olub Aha, mənim. Ona görə ona uşaqlara görə də. xüsusi bir sevgim var idi və həm də qadınlara daha çox uşaq əmanət olunur deyə Bəli. dedim ən gözəli uşaqlar. Mən 2 yaşlardan deyirdim, cəmaatın uşaqlarına, qohum əqrəba Bəli, uşağına baxıram. Dedim mən uşağı götürəcəm. Böyük pasientlər almamağa başladım. Müraciət eləyəndə dedim, yoxsa Elnur mənim daha faydalı olar. Elnur mənim gəldi deyir ki, bu narışxam sizə faydalı olar. Bu şəkildə başladım uşaqları işləməyə və mən övladım üçün nə istəyərəmsə bir mərkəzdə onları yaratmağa çalışdım. Loqoped də olsun, bu da olsun, o da olsun, aparat olsun, filan şey gətirib bir uşağı tez düzəldə bilim, yaxşı nəticə ala bilim. Bəli. Və bir də gözümü açdım ki, artıq 400-dən çox işçim var. Biz bir yerdə özdə qadın işə götürürəm. Çox ancaq feministəm. qadınlardır sizlə. Bəli. Bəli. Ancaq qadınlarla işləyirəm. Dəstək çünki olursunuz sevirəm onlara, onları. həm Bəli. maddi, həm mənəvi. Ayaqları Bəli. üzərində durur, həm də onların hissiyatına, əzmkarlığını çox sevirəm. Nə Qadınlar gözəldir çox ki, davamlıdır işə. xanımlara dəstək olmağı bu çox gözəldir. Bu cəmiyyətimizdə də elə bir necə deyim sizə bir çağırışdır ki, hamı bir-birinə dəstək olsun, amma xanımlara dəstək olması bu xüsusi bir gözəllik Çox qatır. Bir də verilişimizin son dəqiqələrində ki, Artıq bizim zaman bitir hə, ya, o qədər yəni gözəl necə danışırsınız keçdi? ki, mövzu o qədər genişdir ki, yəni qısa-qısa kəsəcəm. Ona görə bizi son dövrlərdə bu baş verən hadisələri yəqin gördünüz, yeniyetmələrin həyatında baş verənlər. Bu yeniyetməlik Allah dövründə rəhmət eləsin. Allah hamıya Bizlərə kömək başsağlığı olsun, versin. amma biz nə etməliyik? Yeniyetmənin o simptomlarını hansı yaşdan bilməliyik? Hansı yaşdan başlayır bu simptomlar və nələrdir və biz necə davranmalıyıq? Mənim də yeniyetmə bir övladım var. Üzdə ən kritik böhran dövrü 15 yaşındadır. Neçə yaşdan başlayır Narınc xanım? Yeniyetməlik dövrü artıq daha erkəndir. 9 yaşından qığılcımları başlayır. Artıq tərindən iyi gəlməyə başlayır, bədənində tükləri yaranmağa başlayır. Yavaş-yavaş üsyankarlıq başlayır. Nə deyir, bozarır belə Bəli, deyək də. bəli. Cavab qaytarmaq deyirsən, bax balaca uşaqdır. Bu mənə artıq dil uzadır, söz deyir. O 9 yaşda o qığılcımlar başlayır. 12 yaş artıq yeniyetməliyin əsaslı dövrlərini keçirir, amma böhran dövrü 14-16 yaşdır. Hətta hüquqşünaslar buna məhkəmə sistemində kritik yaş dövrü deyirlər. Yəni cinayətlərin, istər sui-qəsdlərin hər birisinin baş verdiyi yaş o dövrdür. 16-nı keçirdinizsə ay valideynlər. 17-yə gəldiniz, elə bir cənnətdən çıxmısınız, belə də bir xurma qoymusunuz dilinizin altına, elə düşünün. Bu Atladır. əzablar gedir. Narınc Yaxşı xanım, bu dövrü nə keçə desələr bilmirlər. eləməliyik yoxsa yox? Nədir qadağalarımız, nə Yeniyetməlik olmalıdır? dövründə əsas valideyn diqqət eləməlidir. Övladımla dostam yox. Övladınla sən dost deyilsən, sən valideynsən, sən onun gözündə anasan, Aha. atasan. Bəzən indi moda minib valideynə, mən övladımla dostum. Sən necə dostsan? Uşaq bilmir sən anasan. Sənə lazımi şey montaj edib danışacaq. Lazımsızların sinif yoldaşının adı ilə danışacaq. Yəni biz nə qədər desək dostluq yenə də Dostum, montaj çünki olacaq. övladının gözündə Aha. sən anasan və atasan. Yaxşı Bəli. ana ol, yaxşı ata ol, ona dəstək ol, ona güvən ver, onun çətinliklərində bir yerdə get. Sən onun dostu küçədə. O qədər dostlar var ki, yaxşı dost seçəcək, yaşayacaq. Bəs hər dediklərinə hər deməliyik. Əlbəttə xeyr.
əsaslı övladlarımızla söhbət etmək. Bu gün bizim ən çətinlik çəkdiyimiz nöqtə odur. Valideyn övladı ilə söhbət eləməkdən qaçır. Uşaq ana ata ilə danışmaqda. Övladınızla saatlarla danışın. Yəni hətta çox danışanda valideynə şikayətlənir. Bu çox danışır ya da bir Bilirsiniz nələr baş verir? Ətrafda dost tanış nə deyirlər? Uşağın otağına girsən çıxardır bayıra. Sonra mənim öz dünyam var. Nə desə biz onlara hə deməliyik. Sonra evdən bayıra çıxara bilmirik. Evə qonaq gələndə ünsiyyətə girmir. Öz otağında yeməyini də orada yeyir, çayını da orada içir, dərslərini də orada eləyir. Ümumiyyətlə ailədə bir kənar. Biz buna yəni normal baxılmalıdır. Biz niyə belə olmamışıq bəs? Ümumiyyətlə onu deyim ki, bax dinimizdə də var sallallahu əleyhi və səlləm Məhəmməd peyğəmbərimiz də onu deyib. Deyir uşağı 12 yaşına qədər tərbiyə verirsən. Sən əgər bu şeyləri görürsənsə valideyn bil ki 12 yaşa qədər elədiyin səhvlərdə bu gün qabağına çıxır. Yəni sən hardasa boşluğa yol vermirsən ki, bu uşaq bu vəziyyətdədir. Yəni biz 12 yaşdan sonra uşağı tərbiyələndirmirik. Sadəcə səhvlərimizi düzəltməyə çalışmalıyıq. Yəni bir uşaq yeniyetməlik dövründə qapanırsa, səninlə danışmaq istəmirsə, təbii yeniyetməklə sivilizasiya fərqi var. O onun düşündüyü və gördüyü şeyi görməyə bilərsən. Amma sən ona bax mən özüm oğlumla bir yerdə onun sevdiyi bir müğənni var, Billie Eilish, gənclər çox tanıyır. Hətta gedib ona qulaq asıram. O sözlərini gedib internetə vururam, tərcüməsinə baxıram. Görün bu uşaq nə musiqiyə qulaq asır. Onun sözlərində bəlkə deyəcək get özü öldü, bəlkə deyəcək mənim anam dünyanın ən pis adamı da anamı öldürmək istəyirəm. Biz bilməliyik. Kinodur, nəyə baxır? Deyirəm nəyə baxsan, gəl popkorn partda da oturaq baxaq kinoya. Qorxulu belə sevsə oturub baxıram, romantik də xoşlasam. Baxın, qorxulu deyirsiniz. Var elə ailələr ki, uşaqlar valideyni sürüklür ki, gedək qorxulu filmlərə baxaq. Orada da 18 plus olduğuna görə valideyn getdi deyə icazə verirlər. İcazə verməliyik qorxu filmlərinə baxsınlar. Qorxu filmlərinə baxan uşaqların daxili qorxusu çoxdur deməkdir. Ona maraq duyan uşaqların özünün qorxusu vardır. Və bunu araşdırmaq lazım ki, bu uşağın qorxusu nədədir? Qaranlıqdanmı qorxur, itirməkdənmi qorxur, ölümdənmi qorxur? Qorxu biz buna deyirik kölgə effekti. Deyir dinsiz dindən danışır, əxlaqsız əxlaqdan danışar. Bu belə bir söz var, belə kobud səslənsə də. İnsanda kölgədir. Nəyi çatmırsa ondan çox danışacaq. Yəni gücsüz də gücdən danışacaq. Ona görə də bir uşaq qorxudan danışırsa, qorxudan həzz alıb qidalanırsa ruhu, təbii ki, həyəcanlanmaq üçün ara bir olar, ayda bir, 2 ayda bir normaldır. Amma aşırı oturur, baxır, onlara o tip şeylər çəkir, geyinmək istəyir, həyəcanlansa da, ürəyə keçsə, əlləri susalsa da baxır. Demək ki, bu uşağın içində güclü bir qorxu, bəlkə atadan qorxur, bəlkə nədənsə qorxur və bu qorxunu bəsləmək üçün ona yem verir bu kinoyla, onu rahatlandırır. Onun üçün də valideynlər övladının yediyinə, içdiyinə, geyindiyi rəngə, paltarın üstündəki yazıya, paltarın üstündəki şəklə, baxdığı kinoya, telefona, hər şeyə diqqət etməlidir. Onlara diqqət etsə, övladı ilə danışmasa belə, övladının psixoloji portreti gözün qabağında çizilir. Ona görə çox valideynlər bu sarıdır. O uşaq kitabın üstündə yazırdı. Valideyn onlara diqqət edib gələ görməli idi. Deyərdi ki, yazıq ana da ona yəni deyirdi ki, səslənir ki, mən eləmişəm, siz etməyin. Yəni mən bu uşağın görəndə ki, o qaranlıq gözlər, ölüm şəkilləri çəkilmiş kitabların dəstədən. Yəni bunu görəndə ay bala eləmə bunu belə deyib keçməkdənsə aparmaq cabalam dərdi səbəbi axtarmaq. Sərdi nədir? Sən nə çətinliyin var ki, bunu yaşayır? Çünki bu hələ qərar verəmir. Nə olsun? Onun boyu bizdən böyüdü, bığları çıxıb. Hətta inanın mənim oğlum məndən bəlkə 20 sm böyüdü. Mən onun 15 yaşı var, belə baxıram. Yəni o şərt deyil. Dinləmək. Biz bəzən onu elə bilirik ki, o böyüyüb. Ondan böyük kimi rəftar gözləyirik. Səhv olmağına icazə vermirik. Səhv yaşamalıdır və mən həmişə valideynlərə deyirəm, Allah bizə onu əmanət eləyib. Biz ona həyat müəllimiyik. Biz o səhv eləyəcək, əlindən tutacağam, qaldıracağam, öyrədəcəm ki, hətta bu gün məni məktəbə çağırıblar. Mənim yeniyetmə övladım üçün məktəbə telefon aparıb, müəllim görüb deyib, o da deyib verməyəcəm. Müəllim telefonu alıb, gedib telefonu götürüb müəllimdən geri gizlincə sıyırmasından və buna müəllim qəzəblənib məni dəvət etmişdi məktəbə və kifayət qədər çox qəzəbli. Mən dinlədim, müəllimi də dinlədim, oğlumun da səhvləri var. Çox maraqlı bir situasiyadır. Hər vaxt siz özünüz bəli. Psixoloq kimi. Və oğlumla biz bir gün əvvəl danışdıq. Axşam deyirəm, niyə belə etdin? Deyir, ana, heç vaxt başıma belə bir şey gəlməmişdi. Mən
öz qüruruma yedirə bilmədim. Elə bir o istədiyi də qız var idi orada. O qızın yanında deyir məni Bəli. aldı əlimdən telefonu, biraz onu belə sərt davranıb, deyir mən sındırmamaq üçün özümü şey etdim, Bəli. bilmədim o çıxış yolunu necə eləyim, elə götürdüm. Deyirəm bəs bilsən nə edə bilərdin? Deyirəm səssiz qala bilərdin. Əgər bir şeyi bilmirsənsə, nə edəsən? Həmişə ən gözəli səssizlikdir. Nə həddi, nə yox, nə pisdir, nə yaxşıdır. Səssiz qal. Lap telefonu müəllim alıb Allah can sağlığı. Sən evdə planşetin var, sən evdə kompüterin var. Gəlib bir gündə dözə bilərdin. Gələrdin evə deyərdin ana başıma belə bir iş gəldi. Mən bilirəm səhv elədim, aparmamalıydım. Apardım müəllim götürüb telefonumu. Gedərdik bir yerdə müəllimlə üzrxahlıq eləyib danışardıq və sən də bundan sonra telefonunu daha ehtiyatlı işlədərdin, tənəffüsdə işlədərdin. Yəni deyir mən bilmədim, mən bu şəkildə nə edəcəyimi biləməz, zaman qısıtlıdır. Nə edirik? Övladıma bir çıxış yolu göstərdim. Dedi mütləq inan ana, mən gələn səfər belə bir şey yaşasam, mütləq mən bu hörmətsizliyi etməyəcəm. Və buna görə o cəriməsini ödədi və bir həftə ərzində məktəb telefon tamamilə onda olmayacaq və kişi kimi gətirib qoydu stolun üstünə. Canada mən bir həftə öz cəzamı, öz məsuliyyətimi daşıyıram. Yəni valideyn mən onu qışqırardım da, o ayıb olsun, psixoloq adamam, mən məktəbə çağırırlar, deyəcəklər mən uşağına tərbiyə vermir. Yox, mənim uşağım dünyadan gəlmiş, göydən uçmuş bir mələk deyil. Mən bunlarla necə davranıram, hansı formada da. Əslində uşaq da öz xarakterini göstərməlidir də. Biz hər şey onlarda boğsaq, mən belə başa düşürəm də. Yəni mən uşaqları o qədər sevdiyimdən, mən bəzən həmişə uşaqlar tərəfdə oluram. Deyirəm ki, uşaq sözünü biz onları öyrədirik ki, özgüvən olsun, sözünü deməyə bacar. Onu eləmə, bunu eləmə desə biz gələcəkdə cəmiyyətə biz hansı özgüvənli uşaq və yaxud da bir cəmiyyətə bir insan yetişdirə bilərik. Arasında qudurmaq fərqli şeydir. Uşağı qudurtmaq olmaz. Dəcəl, ərköyün, bəli, bəli. Günümüzdə ərkönlük problemi baş alıb gedir. Mən müəllimlə danışıram. Müəllim deyir mən belə gözləmirdim. Deyirəm nə? Deyir mən elə bildim siz gəlirsiniz məndən davaya ki, sizin nə haqqınız var telefonu götürməyə. Empati qurmaq yoxdur da yəqin müəyyən insanlar. Günümüzdə elədim. Mən vaxtda xatırlayıram. Mən məktəbə gedərdim. Müəllim məndən şikayət eləsə, anam evə gəlib mənə oxlovla döyərdi ki, sən niyə onu etmisən? Yəni proses odur ki, valideyn öz övladına da dönüb səhvlərini taban demirəm oxlovla döyün. Yəni uşaqların konfliktlərində mən uşağıma demişəm, sizin müəllimlə dalaşıb hörmətdən müəllimi salacamsa, mənsə bu uşağım o müəllimdən nə dərs öyrənəcək? Onun üçün valideynlər övladlarına çox sevgi verməklə ərkön böyütməyi qarışıq salmamalıdırlar. Günümüzün ən çox müraciətləri içindədir. Bəli. Narınc xanım, uğurlu olmaq üçün nə etmək lazımdır deyirsiniz və yekunlaşdırırıq verilişimizi. Uğurlu olmaq üçün çox ağıllı olmaq lazımdır. Çox pullu olmaq da lazım deyil. Yox, çox qəşəng olmaq da lazım deyil. Çox güclü bir həyatında fiqurun olması da lazım deyil. Uğurlu olmaq üçün disiplinli olmaq lazımdır. Vaxtında yatıb vaxtında durmaq lazımdır. Gününü qrafikə salmaq lazımdır. Hər şeyini planlamaq lazımdır və stabil olmaq lazımdır. Əgər sən stabilsənsə, sənin çox inanın bu gün uğurlu insanların universitetin gedib baxsın 4-5 alıblar, bəlkə də 3 alan olublar. 5 alanlar indi bəlkə də 10 qədər uğur qazanır. Yəni bilik və bacarıq bir yerdə və məsuliyyət, disiplin. Sən hər gün səhər işə vaxtında durub gedirsənsə, öz məsuliyyətlərini yerinə yetirirsənsə, bu günün işin dədə-baba atalarımız demiş, sabaha qoymursansa, demək ki, uğur sənin həmişə arxandan gələcək. Bax bu mənim həyat devizinizdir. İnanın ki, saatlarla sizlə danışmaq olar, nəinki bir silsilə bir verilişlər hazırlamaq olar, amma çox təəssüf ki, bəli, zamanımız azalır. İnşallah sizi görmək çox xoş oldu. Təşəkkür edirik sizə gəldiyiniz üçün Narınc xanım. Qeyd eləyək ki, qonağımız uzman klinik tibbi psixoloq, Narınc Psixologiya Mərkəzinin təsisçisi Narınc Rüstəmova idi. Əziz dinləyicilər, unutmayın ki, hər bir uşağın davranışının arxasında tərbiyə deyil, çox zaman izah edə bilmədiyi bir duyğu dayanır. Uşaq susursa, içində danışan bir his var. Aqressivdirsə, ifadə edə bilmədiyi bir çağırışı. Amma ən böyük sağlamlar da valideynin öz uşağının hisslərinin görüldüyü və anlaşıldığı yerdə başlayır. Sizinlə mən idim Gülər Elxan qızım. Hələlik.